آله وصحبه أجمعين. السلام عليكم ورحمة الله وبركاته. الله يسلمك يا شيخ. الله سبحانه وتعالى بزاف المسلمين كبير. Öz zafiyet dostunda da sen misin? Bizlerle, şükürlerle, şehitlerle, sahibilerle diyorlar. İlmin fəziləti hamıda, yani ilmin fəziləti hakkında hamımızın çok məlumatı var, yani ilmin fəziləti hakkında. Bir iki hədis bəsirgər ki, ilmin fəziləti hakkında deyir, o son ilmin deyirsə, Allah Resulü sallallahu aleyhi ve sellem buyurur ki, مَنْ سَلَكَ طَرِيقًا يَلْتَمِ سُفِيهِ اِلْمَنْ سَحْتَ اللّٰهُ لَهُ بِهِ طَرِيقًا يَلْتَمِ. Kim ilmi dinen yolu tutup giderse, Allah ona serinlete giden yolu tutup atılmışlar. Kim ilme yolu giden yolu tutup giderse, Allah ona serinlete giden yolu asılmışlar. Yani bu dünyada ona serinlete aparan emelleri etmeye asılmışlar. Bu ahirette de sıratta onu hidayet eder. Sıratta kesime asılmışlar. Allah onu güven ve affeylesin. Ve hepsinin başka yazısı Allah Resulü sallallahu aleyhi ve sellem buyuruyor ki, bir göm oturan ve Allah subhanahu ve teala'nın zikriyle hepsine dikkat edin bu asırlarında. Bir göm oturan ve Allah subhanahu ve teala'nın zikriyle onlar kalktığı vakit deyiler ki, durun artık siz bağışlanmışsınız. Bu mugad gafarallahu lehum muhud lesiyyatikum el hasenat. Durun artık siz bağışlanmışsınız ve bu da bahsetmiyor ve sizin günahlarınız hesenete, yaşlılara sevilir. İlm zikir meclisinin fəziləti. Kim zikir meclisində oturur ve sonra orada artık həmin meclisdən durduğu zaman onlara deyirler ki, durun artık siz bağışlanmışsınız ve sizin günahlarınız sahabalara hesenete sevilmiştir. Allah subhanahu wa ta'ala istedim ki bizim bu meclisimizi de o məclislərdən etsin. Və elmi yenəmək üçün də, elmi əldə etmək üçün də ən bildiyimiz, ən mühüm yol, ən önəmli yol elm əhlini, alimlərə qayıtmaq, bu alimlərin fəziliyyətini bilməkdir, elm əhlinin fəziliyyətini bilməkdir. Həqiqətən də elm əhlinin bizim üzərimizdə olan fəziliyyəti böyükdür. Alimlərin, böyük elm əhlinin, elm tələbələrinin bizim üzərimizdə olan fəziliyyətləri böyükdür. Mövzumuz da Uca Rəbbimin izniyle bu olacaktır, ilm əhlinin fəziləti. Ve həqiqətən alimler, ilm əhli, ilm tələbələri bir yerde olan, bir bölgede, bir şəhərdə, bir kənddə olan ilm əhli həmin kənd üçün xeyir, bərəkətdir ve onlar üçün həlakdan qurtuluş yok. İlm əhli, alimler, ümmətin qurtuluş yok. Ümmətin cəhalətin, cahilliyin zülmündən nura çıxmaq yolda ilm əhli. Hətta alimlərdən İmam Əhməd Rəhməhullah deyir ki, ilm əhli alimlər azmışları hidayətə dəvət edirlər. Onlardan gələn əziyyətlərə səbr edirlər. Və Allahın kitabı ilə ölüləri dirildirlər. Yəni qəlbləri ölmüş insanlara Allahın kitabı ilə dirildirlər. Allah'tan olan bir nur sayəsində körlərə, yəni bəsirət gözü bağlamış insanlara bəsirət verirlər. Və həmçinin neçə-neçə iblisin öldürdüyü insanlar vardır ki, neçə-neçə iblisin öldürdüyü, yəni həlak etdiyi insanlar vardır ki, alimlərin vasitəsilə dirilmişlər, iblisin torununa qurtarmışlar. Və neçə-neçə azmış insanlar var, zəlalatı düşmüş insanlar var ki, alimlərin vasitəsilə, ilm əhlinin vasitəsilə hidayət olmuşlar. Ümumun İbn-i Mihrar Rəhməhullah deyir ki, mən hansı ölkəyə, hansı kəndə, hansı şəhərə gedirəmsə, axtardığım yer ilm əhlinin, alimlərin məclisi olur. Yəni, mən həmin məclisləri ilm əhlini axtarıram. Çünki qəlbimin islahın alimlərin məclisində tapdım. Çünki qəlbimin islahın, səbəb deyir ki, qəlbimin islahın alimlərin məclisində, yəni elm məclislərində tapılır. Və həqiqətən də Quran-ı Kərimdə və Allah Rasulü sallallahu aleyhi ve sellem sünnəsində elmin, elm əhlinin fəziləti çoxdur. Elmin, elm əhlinin fəziləti çoxdur, alimlərin fəziləti çoxdur. Allah subhanahu teala buyurur ki, يَرْفَعِلَّهُ الَّذ۪ينَ آمَنُوا مِنْكُمْ وَالَّذ۪ينَ اُوتُوا الْعِلْمَ دَرَجَاتٍ. Allah sizdən ilm verilmiş kəsləri, Allah sizdən iman gətirmiş kəslərdən ilm verilmiş kəsləri dərəcələrlə qaldırır. Və
İbn Abbas radıyallahu anh bu hadisi bu ayetin şerhinde diyor ki: "Yerfe'illahu zelîne utul ilme minel mu'minîne alellezîne lem yu'tû el-ilme derecen." İbn Abbas radıyallahu anh diyor ki, yani bu ayetin manası olur ki Allah iman getirenlerden, müminlerden ilim verilmiş kimseleri ilim verilmemiş kimselerden derecelerle üstün edin. Onlar derecelerle kaldırır, derecelerini kaldırır. Hemsin Ebu Umame radıyallahu anhu Allah Resulü sallallahu aleyhi ve sellem bile dediğini rivayet edir ki hakikaten Allah ve meleşleri hatta karışka yuvasında hatta denizde olan balıklar ve balina bile insanlara hayır öğretenler için dua ederler. İnsanlara hayır öğretenlere dua ederler. Allah subhanahu ve sellem onların için. Ayşe anamız radıyallahu anh'a ümmül müminin, müminlerin anası, anamız Ayşe radıyallahu anh'a ümmülür ki, yani mevzu olarak Allah Resulü'nün sallallahu aleyhi ve sellem'le devam edilir ki, bütün yaratılış insanlara, yani hayır öğretenler için dua edilir. El halkü kulluhum yusallûne alâ muallimin hayr, hattâ minâmü fîhîhel bahd, minâmü bahd. Bütün yaratılmış ilim yani hayır öğretenler için dua edilir. Hatta denizinin balıklarıdır. Enes radıyallahu anh yine merfu olarak rivayet edilir ki ilim sahibi için, ilim ehli için her bir şey istiğfar bağışlama bilir. İlim ehli için, ilim sahibi için her bir şey bağışlama bilir. Hatta denizde olan balinalar bilir. Ve ilm ehli buyurur ki, alimler buyurur ki, ilm ehli o kişilerdir ki, alimler Allah subhanahu ta'ala bizlere onlara itaat etmeye vazif etmiştir. Allah subhanahu ta'ala bizlere, alimlere, ilm ehline itaat etmeye vazif etmiştir. Yani onlarda itaatten rahatsızlığa günah kılmak. Dalil olarak bu ayeti getirir ki, يَا اَيُّهَا الَّذ۪ينَ آمَنُوا اَطِيعُوا اللّٰهُ وَاَطِيعُوا الرَّسُولُ وَاَطِيعُوا الرَّسُولَ وَاُولِ الْاَمْرِ مِنْكُمْ. Ey iman getirenler, Allah'a itaat edin, Resulüne itaat edin ve emir sahibinden, içinizden olan emir sahiplerine itaat edin. Ve İbn Abbas radıyallahu anhüme buyurur ki, yani ehl-el fıkhı ve dini ve ehl-i taatillah. Yani o kişiler ki fikh ehli, din ehli, yani alimler ve Allah'a itaat edin kişiler. Hansı ki ellezine yuallimunen nâse mi'âni dînâ. Hansı ki onlar insanlara dinlerini öğretirler. Yani o ayette kesen ki, yani özünüzde olan emir sahiplerine itaat edin, yani alimlere, insanlara, Ebn-i Abbas radıyallahu anh'ın insanlara dinin öğretin, alimlere itaat edin. Ve hansı ki onlara, insanlara yakışılığı emredirler ve onları pislikten çekindirirler. Ve Allah subhanahu ta'ala kullarına, onlara, yani alimlere itaat etmeyi vazif etmiştir. Allah subhanahu ta'ala kullarına, insanlara, hemin alimlere, ilm ehli itaat etmeyi vazif etmiştir. Ve Ebni Asr Rahmetullah diyor ki, yani ilimden daha hürmetli, daha üstün bir şey yoktur diyor. Çünkü padişahlar insanlara hakimdirler, insanların üzerinde hakimdirler. Alimler ise padişahların üzerinde hakimdirler. Padişahlar insanların üzerinde hakimdirler, alimler ise padişahların üzerinde hakimdirler. Ve hemsi Şeyh Hüseyin İbn Teymiyyat Rahmetullah bu ayeti tefsir ederek, bu ayetin izahındadır ki, burada hem emir sahipleri, yani hem padişahlar rehberler qəsb olunur, həmçinin alimler qəsb olunur ki, iman getirenler Allah'a itaat edin, Rasuluna itaat edin ve emir sahibi, özünüzden olan emir sahiplerine itaat edin. Buradan her işte, hem çünkü emir sahibi, yani rehberler insanların dünyada emir sahibi ve alimler sen diye onların dinini öğreten emir sahipleri, bunların kişilere qəsb olunur, bu ayaya daxil olur. Ve İbn-i Teymiyyə rahmetullahın tələbəsi, hamımızın bildiği İbn-i Qeyyim rahmetullah buyurur ki, alimler, alimlerin misalı, alimlerin yerde olan alimlerin misalı, göğüde olan ulduzların misalına benzer. Yerde alimlerin misalı, göğüdeki ulduzların misalına benzer. Hansı ki zülmətin qaranlığında, yani qaranlıq zülmətlərdə, səhrada, çöllükdə azan bir insan, həmin ulduzlarla doğru istiqaməti tutduğu kimi alimlər vasitəsilə də bu yəni yer üzərində insanlar doğru yol tapırlar, qayıt tapırlar. Zülmət qaranlıqda yolun itirə bir insan ulduzlar vasitəsilə yolu tapdığı kimi doğru istiqaməti tapdığı kimi
alimler vasıtasıyla ve insanlar, alimler vasıtasıyla ve insanlar yer üzerinden hidayeti tapırlar. Ve İbn-i Qayyim rahmetullah sözünün devamında deyir ki, insanların alimlere olan ihtiyacı onların yemeye ve içmeye olan ihtiyaclarından daha çoktur, daha büyüktür. Ve hatta deyir, onların itaatin vacib olması valideynlerine itaatten bile daha vacibdir. Bu da alimler bu kemikler olarak yok, bazı mekanlar var. Ve buna da yine bu ayeti getirir ki, ey imaya eyyühellezine amanu ati'u Allah ve ati'u Rasul ve ulil emri minkum. Ey iman getirenler, Allah'a itaat edin, Resulullah'a itaat edin ve özünüzde onun emir sahiplerine itaat edin. Ve hemsinin Mümin bin Mihran rahmetullah diyor ki, bir bölgede olan, bir ülkede, bir kentte, bir şehirde olan alimin misali orada olan şirin bulağın misalına benzer. Orada olan bulağın, şirin bulağın misalına benzer. Ve hemsinin deyilmiştir ki, meselul ulemâi meselul mâ. Hız mese kapı nefer. Yani alimlerin misali suyun misalına benzeyir. Alimlerin misali suyun misalına benzeyir. Hara düşseler fayda verirler. Hara düşseler fayda verirler. Ve İmam Ahmed rahmetullah diyor ki, insanların evine olan ihtiyacı onların yemeğe ve içmeye olan ihtiyaclarından daha çoktur. Çünkü yemeğe ve içmeye olan ihtiyaç insan gün ərzində 2 dəfə veya 3 dəfə ehtiyacı olur yeməyə. Lakin elmi olan ehtiyacı isə, yəni hər bir anda, yəni hər bir nəfəs aldığı vaxtda onun elmi ehtiyacı var. İnsanın, İmam Əhməd rəhməhullah buyurur ki, insanın elmə olan ehtiyacı onun yeməyə və içməyə olan ehtiyacından daha çoxdur. Çünki yeməyə və içməyə gün ərzində 2 və yaxud da 3 dəfə insan ehtiyacdır. Amma elmə isə hər bir anında, hər bir vaxtında insanın elmə ehtiyacı var, insanın elmə ehtiyacı var. Və Əbu Dərdə radiyallahu anh, Allah Rasulunun sallallahu Allah Rasulundan belə eşitdiyi rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, alimin abidə olan fəziləti, alimlərin abidə olan, alimin abidə, yəni ibadət edən bir kəsi olan fəziləti 14 gecəli ayda, 14 gecəli ayın, bədirlənmiş bir ayın, ulduzlara olan fəziləti kimidir? Ulduzlara olan fəziləti kimidir? Alimin abidə olan fəziləti, alimin abidə olan fəziləti. 14 gecəli ayda, 14 gecəli ayın, bədirlənmiş ayın, digər ulduzlara olan fəziləti kimidir, üstünlüyü kimidir? Həqiqətən alimlər peyğəmbərlərin varislərindir. Hədisin davamında deyilir ki, həqiqətən alimlər peyğəmbərlərin varislərindir. Və həqiqətən peyğəmbərlər nə dinar, nə də dirhəm qoyub getmirlər. Yəni, peyğəmbərlər miras olaraq nə dirhəm, nə dinar, nə dirhəm qoyub getmirlər. Lakin peyğəmbərlər elmi miras qoyurlar, elmi miras qoyurlar. Və kim ondan götürərsə, çoxluğu götürmüş olar. Və həmsinin İbn-i Məsud radiyallahu anh, Allah Rasulü sallallahu aleyhi və səlləmin belə dediyini rəvayət edir ki, Allah o qulun yüzün nurlandırsın, ağartsın, nurlandırsın, hansı ki mənim dediyimi eşidər, onu əzbərləyər, onu insanlara çatdırar. Və ola bilər ki, çatdırılan, çatdıranlar daha fəbrik olsun, yəni o hədsi daha yaxşı başa düşsün. Və həmsinin İbn-i Abbas Muaviyyə radiyallahu anh, belə rəvayət edir ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Allah kimə xeyir istəyərsə, onu öz dinində fəqih edər. Allah kimə xeyir istəyərsə, onu öz dinində fəqih edər. Və bir çox bir neçə sahabə, Əli ibn Əbi Talib, Muaz, İbn-i Ömər, Hüseyin ibn-i Zeyd və digərləri, radiyallahu anhum, Allah onlardan razı olsun, belə rəvayət edirlər ki, Allah Rasulü sallallahu aleyhi ve sellem buyurdu, bu ilmi sonradan gələnlər içərisində ədalətli olanlar üçünəcəklər. Bu ilmi sonradan gələnlər içərisində ədalətli olanlar üçünəcəklər. Yəni Allah Rəsulü sallallahu aleyhi ve sellem alimləri təzkir edir. Allah Rəsulü sallallahu aleyhi ve sellem alimləri təzkir edir. Yəni nə deməkdir qardaşlar? Bax, günümüzdə görürsən bir məsələ olur. Alimlərin həmin məsələ haqqında sözləri var. Və bir nəfər də hər hansı bir insan deyir ki, yox, belə bir şeydir, məsələ belə deyir, alimlərin dediyi kimi deyir. Fakt bu cür, yəni hal bu cürdür. Alimlərin sözünə qayıtmaq lazım deyil, yəni bu məsələ bu cürdür. Biz niyə görə alimlərin sözünü götürürük, həmin insan sözünü götürmürük qardaşlar?
Çünki alimləri Allah və Rasulü sallallahu aleyhi və sələm təzkiyə edir. Alimləri Allah və Rasulü təzkiyə edir. Yəni biz alimlərə qayıtdığımız zaman, elm əhlinə qayıtdığımız zaman kimə qayıtmış oluruq? Allaha və Rasuluna qayıtmış oluruq. Allaha və Rasuluna qayıtmış oluruq. Onun yerine yani ilm əhlinə tərs olan, ilm əhlinə zidd olan kəslərin sözləri də götürülmür, vərəd olur. Çünki alimlər həmin hədisi davamlı gəlir ki, yəni bu ilmi sonradan gələnlər içərisində ədalətli olanlar götürdürlər. Onlar bu ilmi təhrif edənlərin təhrifindən, batil əhlinin batilindən və cahillərin də təbirindən qoruyacaqlar. İlm əhli bu dini, bu ilmi təhrif edənlərin təhrifindən, yəni onu dəyişdirmək istəyənlərin dəyişdirməsindən, batil əhlinin batilindən və cahillərin də təbirindən qoruyacaqlar. Və həmçinin Abdullah ibn Mübarək rəhməhullaha deyilir ki, yəni bu uydurma hədislər olur. Onun haqqında Abdullah ibn Mübarək rəhməhullaha deyilir ki, bu uydurma hədislər haqqında bunlar ne edəcək? Abdullah ibn Mübarək rəhməhullaha deyir ki, Allah subhanahu wa ta'ala fəqihlər, yəni alimlər yetişdirir ki, onlar bu hədislərin, uydurma hədislərin hamısını bizə çıxardır. Bizə çıxardacaqlar. Və hətta Harun Ər-Rəşid rahmeullah bir gün bir zındığı, yəni hədis uyduran, Allah Rasulü sallallahu aleyhi ve sellemin adından, yalanından hədis uyduran bir kəsi edam etdirdiyi var. O deyir ki, mən niyə boynumu vurdursam? Deyirsin ki, insanları səndən rahat olmasın. Yəni, insan, yəni yalandan hədis uydurursan insanların arasında yalandan Allah Rasulü sallallahu aleyhi ve sellemin adından yalandan hədis yayırsan. Və həmin adam deyir ki, yaxşı, mən 1000 dənə hədis uydurmuşam, hansı ki orada bir hərif belə Allah Rasulü sallallahu aleyhi ve sellemin dediyindən bir hərif belə yoxdur. Onların eləyəcəsi, və Harun Ər-Rəşid rəhməhullah deyir ki, bizim içərimizdə Abdullah ibn Mübarək rəhməhullah və digər alimlər kimi var ki, onlar orada bir hərif belə Allah Rasulü sallallahu aleyhi ve sellemin adından bir hərif belə yalan olan bütün yalanları, bütün o uydurma hədislərin hamısını ortaya çıxardacaq. Yəni sənə ehtiyacımız yox. Həmin o alimlər, böyük alimlər, Abdullah ibn Mübarək rəhməhullah və digər alimlər həmin o sənin uydurduğun hədislərin hamısını ortaya çıxardacaqlar. Hamısını bizə bildirəcəklər. Sənə ehtiyacımız yox. Uydurduğun hədisləri bizə bildirməyə ehtiyacımız yoxdur. Və həmçinin alimlər, qardaşlar, alimlər Allah subhanahu ta'ala övləsidir. Alimlər övləyən də Allahın dostudur. Məhz, əgər alimlər, bilirsə, sələflərin sözləri yerdə, əgər alimlər Allahın övləyası dostu deyilsə, onda bəs kimdə Allahın dostu, Allahın övləyası? Hə? Əgər alimlər Allahın övləyası deyilsə, ondan aşağıda olanlar bəs, onlar görmək, onlar mı Allahın övləyası? Allah subhanahu Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, Allahın övliyaları hansı ki, onlar gördüyün zaman Allah'ı hatırlamak. İnsan onları gördüğü zaman Allah'ı hatırlayar. Yani bir insanı gördüğü zaman, o Allah'ın övliyaları o sesi ki, onlar görünen zaman insan Allah'ı hatırlayar. Ve hatta Rabbi ibn Khaysam Husiyan rahmetullah diyor ki, yani onun en üstün faziletlerinden biri olur ki, İbn-i Mesud radiyallahu anh ona bir şey, ey Ebu Zeyd, eğer Allah Resulü sallallahu aleyhi ve sellem seni görseydi sevərdim. Çünkü ben seni her defa görəndə yani Allah'ın karşısında tevazuşur olan, Allah'ın karşısında eğilen kullar yanına düşüyor, yani onları hatırlıyor. Her defa seni gördüğümdə Allah'ın karşısında yani, tevazuşur olan, Allah'a boyun eğen kulları hatırlıyor. Və həmçinin Əbu İshaq Əs-Səbii rəhməhullah deyir ki, öz şeyxi haqqında deyir ki, onu gördüyümüz zaman bir Allah xatırlayar. Yəni onu gördüyümüzdə adam o qədər Allaha bağlı, Allaha itaat edən, Allaha bağlı olan bir qul olur ki, onu gördüyümüz zaman Allah Subhanahu taala yadımıza düşər, Allah Subhanahu taala xatırlayar. Həmçinin Məhəmməd ibn Seyri rəhməhullah bazarda getdiyi zaman insanlar onu görürsə Allah Subhanahu taala xatırlayar. Yəni o qədər Allaha bağlı, o qədər Allaha yönələn bir insan olur ki, Allaha tərəf yönələn bir insan olur ki, insanlar onun görüşdə Allah Subhanahu taala xatırlayacaq. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, kim mənim övliyama, dostlarıma qarşı düşmənçilik eləyərsə, mən onlara qarşı hərb elan edərəm.
kim mənim dostlarıma qarşı, övriyalarıma qarşı düşmənçilik eləyərsə, mən onlara qarşı hərb elanmayaram. Və vay o kəslərin halına ki, alimlərə və el məhlinə qarşı düşmənçilik eləyirlər. Və İmam Əbu Hənifə rəhməhullah deyir ki, İnləm yəqnül füqaha, əgər alimlər bir fəqihlər Allahın övriyası deyilsə, onda Allahın övriyası yoxdur. Əgər fəqihlər, alimlər Allahın övriyası deyilsə, onda Allahın övriyası yoxdur. Və həmçinin İmam Şafii rəhməhullah deyir ki, əgər fəqihlər ahirətdə Allahın övriyası deyilsə, o zaman Allahın övriyası dostu yoxdur. Yəni, böyük imamlar bu sözlərdən, əgər deyir fəqihlər, alimlər, həqiqətən də əgər Allahın övriyası fəqihlər, alimlər deyilsə, onda bəs kimlər də Allahın övriyası? İkrimə ibn-i rəhməhullah deyir ki, yəni, nə badəni heç vaxtı alimlərdən bir nəfərə əziyyət verməyin. Yəni, nə dillə, nə heç bir şeylə, ona heç vaxt əziyyət verməyin. Çünki kim alimə əziyyət verərsə, o Allah Rasuluna sallallahu aleyhi və səlləmə əziyyət vermiş olar. Bunu deyən kim deyir? İbn Abbas radiyallahu anh, mənim böyük tələbələrindən biri, Əkrimə radiyallahu anh, deyir ki, heç vaxtı alimlərdən birinə, heç kimə alimlərdən birinə əziyyət verməyin. Və həqiqətən deyir, kim alimə əziyyət verərsə, bir əziyyət vermiş olarsa, o Allah Rasuluna sallallahu aleyhi və səlləmə əziyyət vermiş olar. Əziyyət vermiş olar. Və həqiqətən də alimlər məhz dinin qorunması, dinin bizə gəlib çatması və bizdən sonra insanlara yetişməsi, bizdən sonra nəsillərə yetişməsi kimin vasitəsilədir? Alimlərin, elməhlinin vasitəsilədir. Hansı ki, nə qədər düşmənçilik, yəni dinin düşmənləri var, İslamın düşmənləri var, Allahın şəriətinin düşmənləri var ki, dinin qarşısını almaq istəyirlər. Və onların da ən böyük düşməni, ən böyük düşmənçilik elədiyi kəsər kimdir? Alimlər. Çünki o alimlər İslam dini yaşadan, İslam dini yayan məhz kimlərdir? Alimlərdir. Və alimlər insanların, ilm əhli insanların arasından qalxarsa, artıq həmin kəslər halaq olar. Artıq həmin kəslər halaq olar, Allah subhanahu bizlərə olsun. Və Allah Rasulundan sallallahu aleyhi və səlləmdən gələn hədisdə Amr radiyallahu anh, Amr radiyallahu anh deyir ki, Allah Rasulundan sallallahu aleyhi və səlləmdən bilə işitdim. Həqiqətən Allah elmi qullarının sinəsindən götürməklə, yəni onlardan almaqla elmi onlardan qaldırmaz. Lakin Allah alimləri öldürməklə elmi o, yəni alimlərin canını almaqla, alimləri öldürməklə elmi onların arasından qaldırar. Onlar da cahilləri özlərinə başçı seçərlər və azdır. Onlar da insanlara, həmin cahillər insanlara fətva verərlər. Onlar özləri də azarlar və sol-soruşa onlar da o bizləri də azdırar. Allah subhanahu bu zərər olsun. Və həmçinin Əbi Ömər rəhməhullah, radiyallahu anh, mərfu olaraq deyir ki, elm getməmişdən qaba onu götürür. Elm getməmişdən qaba onu götürür, yəni onu öyrənir, elmi öyrənir. Və soruşurlar ki, elmin getməsi necədir, ey Allahın nəbisi? O da deyir, yəni deyir, ey Allahın Rasulü, bizim aramızda Allahın kitabı var. Yəni elmin necə bizim aramızda gedə bilər ki? Allah Rasulü sallallahu aleyhi və səlləm qəzərlənir və deyir ki, amanı sizi itirsin. Məyər Tövrat və İncil İsrail övladlarının arasında deyilmi? Lakin onlardan heç bir şeyi nədir? Dəf etmədi. Deyir, həqiqətən deyir, elmin getməsi onun əhlinin getməsi ilədir. Həqiqətən elmin getməsi, elm əhlinin getməsi ilədir. Və İbn Abbas radiyallahu anhümə deyir ki, heç bilirsiniz elm necə gedir, elm ardından necə qalxır? İllər ki, xeyr bilmirik, deyir ki, alimlərin getməsi ilə. Alimlərin getməsi ilə. Və həmçin yenə İbn Abbas radiyallahu anhümə deyir ki, alimlərin getməsi, alimlərin getməsi haqqın aradan qalxmasıdır. Hətta deyir, cahillər çoxalar və elm əhli aradan qalxar və onlar insanlar cahilliklə əmri əməl edərlər. Və haqqdan üz döndərərlər. Və doğru yoldan da azarlar Allah subhanahu wa taala olsun. Ömər ibn Xattab radiyallahu anh deyir ki, kim hər hansı bir qövm özünə fəqih olan, elmli olan bir kəsi başçı götürərsə, onu öndə tutarsa, onlar qurtuluşa çatarlar. Və hər hansı bir qövm özünə cahil birisin, fəqih olmayan, alim olmayan birisin başçı götürərsə, onu özünə öndə tutarsa, yəni o da həlaç olar, həmin gövündə həlaç olar, Allah subhanahu wa taala bizə də olsun. Və
Həmçinin İbn-i Məsud radiyallahu anh deyir ki, insanlar xeyir içərisindədirlər, elmi böyüklərindən, böyüklərdən aldıqları müddətsə. Əgər elmi balıqlarda və şər olanlardan götürürlərsə, Allah olarsa o zaman helaş olarlar, Allah subhanahu anh qorusun. Və Həsən Basr rahmetullah deyir ki, bir alimin ölməsi İslamdan bir parçanın getməsi deməkdir. Hansı ki, onun yerini heç bir şey doldurmur. Bir alimin ölməsi İslamdan bir parçanın getməsidir ki, İslamın qopmasıdır ki, hansı ki, onun yerini heç bir şeyə doldurmur. Və Səid İbn Cübeyr rahmetullahdan soruşurlar ki, ey Rabbullah, yəni insanların həlak olmasının əlaməti nədir? O da deyir ki, onların alimlərinin həlak olması həmin insanların həlak olmasıdır. Allah subhanahu wa ta'ala qorusun. Və həqiqətən də alimlər Allah subhanahu wa ta'ala alimlərindən. Həqiqətən kim Allahın ayinlərini əzəmətləşdirərsə, bu təqqəlilərin təqvasından xəbər verir. Yəni, kim Allahın ayinlərini, Allahın şüarlarını əzəmətləşdirərsə, bu qəlblərin təqvasından xəbər verir. Bu başqa ayinlər, alimlər də məhz Allah subhanət olan ayinlərindən, yəni qarşıda görəcək hədisdə alınmasın. Alimlər də bu Allah subhanət olan ayinlərindədir. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurur ki, ليس منا من لم يجل كبيرنا ويرحم صغيرنا ويعرف لعالمنا حقا. Böyüklərimizə hörmət etməyən, balacalarımıza, kiçiklərimizə rəhm etməyən və alimlərimizin haqqını verməyən, tanımayan bizdən deyildir. Yəni kəlmə ağır kəlmədir, subhanallah. Diqqətlə. Allah Rasulü sallallahu aleyhi və sallam buyurur ki, böyüklərimizə hörmət etməyən, kiçiklərimizə rəhm etməyən və alimlərimizin haqqını tanımayan bizdən deyildir. Və İmam İbn-i Həzm rəhməlullah deyir ki, alimləri uzaq tutmaq, alimlərin məkanın əzəmətli olmaq olmasında alimlər artıq ittifaq etmişlər. Alimlər bunda ittifaq etmişlər. Hətta alimlər bunu öz əqidə kitablarında belə qeyd etmişlər. Nəsə Tahav rəhməlullah öz məşhur əqidə kitablarını qeyd edir. Buyurur ki, yəni sələfdən olan keçmiş alimlər, sələflər və onlara tabi olan tabinlər və həmçinin xeyir əhli, onlara tabi olan xeyir əhli, əsər əhli, hansı ki, onlar alimlərdirlər, fəqihlərdirlər, onlar yalnız və yalnız gözəl şəkildə xatırlanırlar. Və kim onları pis şəkildə xatırlayarsa, o doğru yol üzərində deyil. O doğru yol üzərində deyil. Və həmçinin İbn Əbi Davud rəhməhullah öz mənzuməsində, Həyi adında mənzuməsində buyurur ki, alimlərin xavariclərin, muziyələri, vəsiflərin qeyd etdikdən sonra orada iki beyt qeyd edir və deyir ki, وَلَا تَقْمِنْ قَوْمٌ تَلَحْقُوا بِدِينِهِمْ فَتَطْعَمُ فِي أَهْلِ الْحَدِيثِ وَتَطْعَمُ. Deyir, o kəslərdən olma ki, öz dinləri ilə, yəni istehzə edir, öz dinləri ilə oynayan bölümlərdən olma, hansı ki, onlar elm əhlinə, hədis əhlinə dil uzatırlar. Yəni, elm əhlinə dil uzatmaq, hədis əhlinə dil uzatmaq, günümüzdə baş verən məsələdir. Yəni, bu ta qədimindən belə baş verən məsələlərdir. Qarşıda buna toxunacaq inşallah. Hətta yəni, böyüklərin, çünki alimlərin haqqı nədir? Alimlərin həm İslam haqqı var, həm müsəlman qardaşlığı haqqı var. Yəni, həm müsəlmandır, bir bu haqqı var. Həm böyüklü haqqı var, hədisə keçdiyi kimi, yəni böyüklərinizin haqqını vermək, bu haqqı var. Həmsində alimlik haqqı var. Yəni onların bizim üzərimizdə olan haqqı bir neçə haqqı var üzərimizdə. Hansı ki, həmçinin onlar böyüklərdir. Və hansı ki, böyüklərə, yəni bunlara hörmət etmək heyvanlarda belə nədir? Məşhurdur. Necə ki, ayədə keçir ki, وَحُشِرَ لِسُلَيْمَانَ جُنُودُهُ مِنَ الْجِنِّ وَالْإِنسِ وَالطَّيْرِ فَهُمْ يُوزَعُونَ حَتَّى إِذَا أَتَوْا عَلَى وَادِ النَّمْلِ قَالَتْ نَمْلَةٌ يَا أَيُّهَا النَّمْلُ ادْخُلُوا مَسَاكِنَكُمْ لَا يَحْطِمَنَّكُمْ سُلَيْمَانُ وَجُنُودُهُ وَهُمْ لَا يَشْعُرُونَ. Süleymana aleyhisselam, ona qoşun cinlərdən, insanlardan, quşlardan olan qoşunu göstərildi. Və həmçinin onlar vadiyə, qarışqalar olan vadiyə gəldiyi zaman qarışqa deyir ki, ey qarışqalar, öz yuvalarınıza, məskənlərinizə girin ki, Süleyman və qoşunu bilmədən sizi tapdalamasınlar.
Və qarışqanın, yəni ədəbinə bax, qarışqa, yəni deyir ki, Süleyman əleyhissalam və onun qoşunu, yəni onların təqva əhli olduğunu bildirirlər. Yəni təbbilir ki, təqva əhlilər. Onlar bilərəkdən belə qarışqanı tapdalamazlar. Və onlara görə, ona görə deyir ki, bilmədən yəni, onların hörmətini saxlayır. Heyvan belə, qarışqa belə, nə deyir, böyüklərin hörmətini saxlayır. Deyir ki, bilmədən sizi tapdalayarlar, bilmədən tapdalayarlar. Və bəs insanlar necə olmalıdır? Yəni, insanlar elm əhlinin, alimlərinin qədrini bilməlidir. Allah subhanət olar, bizə müvəffəq eləsin. Həmçinin Tavuz Rəhməlullah demişdir ki, Tavuz Rəhməlullah da İbn Abbas radiyallahu anh tələbələrindən bir radiyallahu anh demişdir ki, İnnə minə sünnəti ən müvaqqir al-alim. Bir sünnədəndir ki, alimləri uzatlasın, elm əhlini, alimi uzatlasın. Sünnədəndir ki, alimi uzatlasın. Və həmçinin rəvayət olunmuşdur ki, Həsən Rəhməlullah deyir ki, İbn Abbas radiyallahu anhümə, Übey ibn-i Kəb radiyallahu anhümün minliyindən tutur. Və ona deyirdi işte ki, sən Allah Rasulü sallallahu aleyhi ve sellemin əmsi olsan, yəni ənsardan olan bir kişinin minliyini tutursan ki, minsin və o deyir ki, yəni elm əhli ilə, yəni böyük elm əhli ilə bu cür davranmağınız lazımdır. Yəni onları əzəmətləşdirmək, onları vüqarlı tutmaq, onları uca tutmaq bizim üzərimizdədir. Və Şəhəb Rəhməlullah deyir ki, Zeyd ibn-i Səbid Rəhməlullah cənazə namazını qılır və sonra onun miniyi ona yaxınlaşdırır. Kim bilsin? Və İbn Abbas radiyallahu anh gəlir və onun miniyini yüyənindən tutur ki, Zeyd radiyallahu anh miniyə bilsin. O da deyir ki, ey Allah Rasulunun əmsi olun, sallallahu aleyhi ve sellem. Yəni, miniyi yüyəni bırak, yəni bunu etmə. Və o da deyir ki, biz böyüklərimizlə, alimlərimizlə və böyüklərimizlə bu cür davranmaq əmr olunur. Yəni böyüklərlə və alimlərlə bu cür əmr olunur, bu cür rəhbər olunur. Həmçinin alimlərin heybəti, yəni alimlərin heybətindən İbn Abbas radiyallahu anh deyir ki, yəni 2 il Ömər ibn Xattab radiyallahu anhdan bir sözü soruşmaq istəyirdiyim bir məsələni. Onun heybətindən 2 il həmin Ömər ibn Xattab radiyallahu anhya yaxınlaşmadı. Yəni ondan o heybətindən ona heybət etdiyinə bu sözü soruşmadı. Və 2 ildən sonra həmin sözü soruşdu ki, ey müminlərin əmri, yəni səndən heybət etdiyimə görə məsələni soruşma. Ömər ibn Xattab radiyallahu anhya deyir ki, soruş, yəni əgər bilirəmsə deyərəm, bilmirəm, səhə bilmərəm. Və həmçinin Abdurrahman ibn Mehdi rəhməhullah deyir ki, onun məclisində deyir, danışılmazdır. Hətta qələm belə oynadılmazdır. Hətta elə oturardılar ki, sanki onların başlarında quş var. Və yaxud da sanki namazdadır, yəni dəbərdir, o cür oturardılar. Yəni də bu alimlərin haqqında gəlir. Hətta alimlərin haqqında gəlir ki, alimlərdən biri məclisdə oturur və həmin vaxt oradan padişahlar verir ki, bir padişah keçir. Həmin kəndin böyük padişahı keçir həmin yerdə. Və həmin o tələbələrdən biri deyir ki, həmin alimin dərsində. Həmin o padişah keçdikdə deyir, nəinki o bizlərdən heç birimiz cürət edib bu padişah tərəfə deyir, baxmadı. Nəinki durub padişahın yanına getmək. Təsəvvür edin, alimin heybətindən, alimin dərsindən, elmin hörmətindən, alimin heybətindən deyir, nəinki padişaha tərəf gedmək, heç padişaha tərəf deyir, heç birimiz baxmamalıdır. Və bir ayə yani, İmam Malik rəhməhullahın deyir, yəni İmam Malik rəhməhullahın qapısını yaşarlar, qapısını döyərdilər, onun qapısı deyir, yəni padişahların qapısı kimi böylərdir. Və elm əhlinə qardaşlar, yəni həmçinin məsələlərdən elm əhlinə görürsən, günümüzdə insanlar var ki, dilləri dil saxlamırlar dillərin. Yəni elm əhlinin irzinə, elm əhlinə dil uzadırlar. Onları müxtəlif ləqəblərlə onları adlandırırlar. Allah subhanahu bizlər qorusun. Və həqiqətən də bu böyük bir cinayətdir. Elm əhlinə qarşı dil uzatmaq, elm əhlinə qarşı nankör olmaq bu böyük bir cinayətdir. Allah subhanahu taala dininə qarşı olan bir cinayətdir. Və bu elə bilməsin insan ki, həmin insan bu məsələdə təşkilin birincidir. Xeyr, yəni sələf var. Biz deyirik ki, sələfdir. Həm də Allah həmsan olsun, sələf.
Alimler de ki, sələf deyən sələf bilir ki, nə deməkdir? Keçmiş deməkdir. Onun üçün deyən keçmişdir, Əbu Cəhil də keçmişdədir, Abubakır da keçmişdədir. İkisi də keçmişdir. İkisi də sələf, ikisi də keçmişdir. Alimler deyir ki, yani ona görə sələf deyir, yəni sələf-ü salih, yəni salih sələflərdir. Salih sələflərdir. Yəni burada kim daxildir? Sahabə, tabiin, əhbab, tabiin, onların yüzə şəkildə tabi olunlar. Və talih sələf də var ki, hansı ki kimdir? Əbu Cəhil, münafiqlər və onların yolunda tabi olunlar. Onların yolunda tabi olunlar, Allah subhanə qədər olsun. İnsan elə bilməsin ki, insan elə bilməsin ki, yəni həmin o alimlərə, elm əhlinə, din uzadanlar elə bilməsinlər ki, onlardan qabaq elm əhlinə din uzadan olmur. Elm əhlinə ilk dəfə din uzadan kim olur, qardaşlar? Kimdir? Hə? Münafiqlər, elm əhlinə ilk dəfə din uzadan münafiqlər olsa. Yəni günümüzdə hansı elm əhlinə din uzadılar, ha? Elməhlə dil uzadırlar. Nə bilim, bu mürciyyədir deyirlər. Və yaxud da bu filan kəsdir deyirlər. Və yaxud da günümüzdə yəni, baş alıb gedən mümeyyi deyirlər, hizbi deyirlər elməhlə, elməhlə hansı müxtəlif ləqəblər qoşurlar. Yəni, bu insanların getdiyi yol həmin münafiqlərin getdiyi yol. Yəni, onların sələfləri həmin münafiqlər. Allah Rasulunun sallallahu aleyhi və səlləmin dövründə olan münafiqlər. O elməhlə, mürciyyədir. Onları müxtəlif ləqəblərlə, Mümeyyi, Hizbi və yaxud da müxtəlif adlarla adlandıran insanlar var. Onların getdiyi yol Allah Rasulü sallallahu aleyhi və onların sələfi, həmin o münafiqlərdir. Və dəlil olaraq da Allah Rasulü sallallahu aleyhi və səlləm vaxtında münafiqlər nə deyirlər? Allah Rasulü sallallahu aleyhi və səlləmlə sahabilər Allah Rasulü sallallahu aleyhi və səlləm döyüşə çıxdılar. Onların arasında münafiqlər olur. Və münafiqlərin sözünə qulaq asın, diqqət edin qardaşlar. Münafiqlər sahabələrlə, Allah Rasulü və sahabələrlə istihza edirlər. Onlar nə deyirlər? Mə rəeynə mislə qurrainə həuləy ərqəbə butunən və lə ətləbə əlsinən və lə əcbənə əndəlliqa. Deyirlər ki, mə rəeynə mislə qurrainə həuləy. Deyir, biz bu qarilərimiz kimi, qari kimə deyirlər? Alimlərə deyirlər, yəni, o vaxt qari alimlərə deyirlər. Biz bu alimlər kimi, yəni ilk dil uzadan da kimlər olunmaq, yəni birbaşa alim ki, biz Muhammedin əshabı kimi, sallallahu aleyhi ve sellem, demirlər, bu cür demirlər, məhz qurra deyirlər. Biz bu qarilərimiz kimi deyir, nədir, yalan danışıqlı, yekə qarınlı, yalan danışıqlı və düşmənlə gömüşlükdə qorxaq birisi görmək, yəni bunlar kimi qorxaqı görmək. Bunu deyən kimlər idi, iş deyən bunun münafiqləri. Və günümüzdə ta o vaxtdan bu vaxta qədər elm əhlinə dil uzadan kəsləri də nədir? Getdiyi yol həmin münafiqlər. Yəni onların sələfi həmin münafiqlər. Talih sələfləri həmin münafiqlər. Yəni bu gün elm əhlinə, alimlərə, elm əhlinə dil uzadanlar bilsinlər ki, yəni həmin o münafiqlərin getdiyi yolun üzərindədir. Allah subhanahu bizləri özür yaxındır olsun. Yəni hansı ki Allah subhanahu onlar haqqında ayə indirir ki, وَلَئِنْ سَأَلْتَهُمْ لَيَقُولُنَّ إِنَّمَا كُنَّا نَخُضُ وَنَلْعَبُ قُلْ أَبِ اللَّهِ وَآيَاتِهِ وَرَسُولِهِ كُنْتُمْ تَسْتَهْزِئُونَ Onlardan soruşsan onlar deyər ki biz sadəcə deyib gülüb əylənirdik. Yəni deyib gülüb əylənirdik. Və onlara de ki Allahla onun rəsulu, Allahla onun ayələri ilə onun rəsulu ilə istehza edirsiniz. Allah subhanahu taala onu onlar kimi adlandırmışlar? Qurraları alimlər demişlər. Və Allah subhanahu taala burada alimləri, həmin alimləri ayələrə adlandırır. Allahla onun ayələri ilə və Rasulü ilə istehza edirsiniz. Və həmin yol gedənlər kimlərdir? Yəni bu gün və ta o vaxtdan həmçinin ilk dəfə heys və nifas alimlərdirlər. Günümüzə deyirlər, görürsən təşkilçilər və xavaricilər, digərlərdirlər ki, bunlar heys və nifas alimlərdir. Həmin o sözü deyən, yəni zəhmlərin böyüklərinə olan, yəni qədərlərin zəhmləri ona biri demişdi. Həmin o vaxtmış ki, onlar deyir heys və nifas alimlərdir. Heys və nifas alimlərdir. Həmin o sözü deyən, həmin o kəslər bidət əhlidir. Yəni ilk dövrlərdə olan kəslər olmuşlar. Yəni bu deyil, bu gün alimlərə, elm əhlinə deyilən sözlərin heç biri təzə deyil. Yəni onların da hamısının sələfi var, hansı ki gedin o münafiqlərə və bidət əhlinə deyilən ki, Allah subhanahu taala bizləri qorusun. Və Əbu Sünən rahmanullah deyir ki,
İbn-i Mübarak rahmetullah deyir ki, mən istihaffe bil-ulemâi zəhəbət ahirətdir. Kim deyir, yani alimleri xəfifə alarsa onun ahireti gedər. Kim deyir, yani papşahları xəfifə alarsa onun dünyası gedər. Və kim qardaşların xəfifə alarsa onun murası, yani alicənablığına heybəti gedər. Kim qardaşların xəfifə alarsa onun heybəti alicənablığına gedər. Və həmçinin Əbu Sinan Əl-Əsədi rahmetullah deyir ki, bir elm tələbəsi, bir elmi məsələni öyrənməmişdən qabaq insanlar haqqında danışmağı, insanların dilinə, insanların haqqında girməyi öyrənirsə, bu haqqda danışırsa, o nə zaman qurtuluşa çıxacaq, o nə zaman fələh olacaq. Və həmçinin Əhməd ibn Əl-Əzrai rəhməhullah deyir ki, elm əhlinə təyin etmək, onlara dil uzatmaq, xüsusi də onların böyüklərinə dil uzatmaq ən böyük günahlardandır. Ən böyük günahlardandır. Bu Cəhfər ibn-i Süleyman rahmetullah deyir ki, Məlik ibn-i Dinlar rahmetullahın belə dediğini işitdim ki, bir kişiyə şər olaraq bəs eləyər ki, özü salih olmadığı halda salih kəsərə dil uzatsın. Bir kişiyə şər olaraq bəs eləyər ki, özü salih olmadığı halda salih olan kəsərə dil uzatsın. Salih olan kəsərə dil uzatsın. Və həmçin, o kəslər bilsinlər ki, həmin o insanlara, ümumiyyəm müsallanlar, şimdi ilm əhlinə təhli edənlər, onlara əziyyət verənlər bilsinlər ki, həmin o zülm onların başlarına da mütləq gələcək bir neçə səbəblərdən var olmuşdur. Amr Müşraqlı rahmetullah deyir ki, yəni, bir kişini, keçini əmdiyini görsəm deyir, ona gülərdim deyir, lakin deyir, ona gülməyimə mənə mani olmalı olur ki, mənim onun halına düşməmək. Onlar gülməyindən mani olmalı olur ki, mənim özümün də onun halına düşməyim. Və İbn-i Məsud radiyallahu anh deyir ki, bəla danışıqla müvəhkə olur. Hətta deyirsən, deyir, bir itə deyir, istehza etsən, bir itə deyir, istehza etmədən qorxuram ki, sonra nədir, həmin o şey mənim olunsun, yəni həmin o müamilə mənim olsun, deyir. Və Allah subhanahu wa ta'ala ayətdə buyurur ki, zəlbik məqadrına təhdiyikum əminə Allah heysə qorlərin ilə abidə. Yəni, həmin o ilm əhlinə, alimlərə din uzadınlar, bilsinlər ki, onların başına müsibətlər gəlir və ən böyüklərindən dedin ki, alimlər qeyd edirlər ki, ilm əhlinə, alimlərə din uzatmaq insanın qəlbinin ölməsinə səbəb olur, insanın qəlbini öldürür. İlm əhlinə, alimlərə din uzatmaq insanın qəlbini öldürür və sonluğunun pis olmasına səbəbdir. Allah subhanahu wa ta'ala olsun. Nə şey? Rəvayət olunur ki, Yəməndə olan böyük alimlərdə, Yəməndə olan ilm əhlindən biri olur. O dünyasının dəyişdiyi zaman dili ağzından çıxır və qapqarı olur. Yəni, onu dilin ağzına qaytara bilmirlər, sala bilmirlər. Və onun yanında olanlardan biri deyir ki, vallahdir, bu deyir, yəni onun imam Nəvvi rahmetullahı din uzatmağına görə deyir, başını gəlir. Onun imamlar rahmetullahı dil uzatmağına göre başını gəlir. Yəni, ilm əhlinə dil uzadan kəs bilsin ki, qəlbi möhürlənirsə, alimlər gedirirlər. Alimlər gedirirlər. Və həmçinin sonluğunun da pis olmağına səbəbdir ki, Allah subhanahu taala bizləri qorusun. Allah subhanahu taala bizləri qorusun. Allah daha doğrusunu bilir. Subhanək Allahumma bihamdika əşhədü əllə iləhə illə əntə əstəğfiruka və əstəğfiruka.